abunə ol. Bərdə rayon mərkəzi xəstəxanasında ölüm faktı qeydə alınıb. Oxu Azın Qarabağ üzrə bölgə müxbirinin verdiyi məlumata görə rayonun Qaradəmirçi kənd sakini 26 yaşlı Pərviz Məmmədovun bədən temperaturu qəflətən 42 dərəcəyə qalxıb. Məmmədov yaxınlarının köməkliyi ilə Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılsa da həkimlər onun həyatını xilas edə bilməyiblər. Faktla bağlı araşdırma aparılır.